hörmətli Sərhəddin müəllim, hörmətli Bəxtiyar müəllim, hörmətli alimlər. Bugün biz Sərhəddin müəllimin işığını yıxırıq. 45 ev dümür, az ömür deyilir. İcazə verin, təmsil etdiyim Beynəlxalq təşkilatından Sərhəddin müəllimin adına ünvanlanmış təbriknaməni oxuyur. Hörmətli Bakı Dövlət Universitetinin professoru, hörmətli Sərhəddin Abdullayevin cənablara, hörmətli Sərhəddin müəllim, sizi anadan olmasının 45 illik yubiley münasibətilə səmimi qəlbdən təbrik edirik. Sizə həyatdə ən şirin nəmət olan can sağlığı, ən azı 3 rəqəmli bir ömür, elmi yazılı üstəlik müvəffəqiyyətlər və sizə Nobel mükafatı arzulayıram. Hörmətli Beybala Ələsgərov, Beynəlxalq Nobel İnformasiya vice-prezidenti, Beynəlxalq Nobel İnformasiya Qafqaz və Orta Asiya üzrə nümayəndəsi, tarix elmləri doktoru, qızıl qələm mükafatına layiq.